haqqında məlumat verərdiniz. Hər birinizin axşamınız xeyir olsun. Hər kəsi salamlayıram. Zəhmət olmasa səs və görüntü haqqında məlumat verin. Günay xanım uğurlar, cəfərli. Çox sağ olun, təşəkkür edirəm. Təşəkkür edirəm. Salam, axşamınız xeyir. Axşamınız xeyir olsun. Lavanda 76 axşamınız xeyir. Əladır hər şey. Çox gözəl. Deməli, səs və görüntüdə heç bir problem yoxdur. Dəyərli izləyicilərimiz, hər birinizi salamlayıram. Axşamınız xeyir olsun. Çox böyük, belə deyim, sevinç hissi ilə bildirmək istərdim ki, Respublika Gənclər Kitabxanası öz canlı yayımlarını yenidən bərpa edir və biz hər həftə sizi maraqlandıracaq, sizi sevindirəcək, görüşünə tələsəcəyiniz qonaqlarla sizin görüşünüzə gəlməyə çalışacağıq və sizinlə ünsiyyətdə olmağa çalışacaq. Əlbəttə ki, sizin aktivliyiniz, sizin fəallığınız, canlılarımızda nümayiş etdirdiyiniz aktivlik bizi bu canlıların sayının artırılmasına həvəsləndirəcək. Ümidvaram ki, bugünkü canlımız da hər birinizin ürəyincə olacaq. Bugünkü canlımızın qonağı yazıcı kulturoloq Aydın Xan Əbilov olacaqdır. Birazdan biz Aydın Xan müəllimi canlıya alacaq. Bir qədər əvvəl burada sualların içərisində mən Xocalı soyqırımına aid olan bizim şeir müsabiqəmizdə olan qaliblərimizin diplomlarla mükafatlandırılmasına dair suallara rastlaşdım. Təbii ki, diplomların əyani formada verilməsi yalnız pandemiya, belə deyim, sərhədlərinin tam qaldırılmasından sonra baş verə bilər. Amma biz ümumilikdə hər bir qalib olan iştirakçımızə e-mail vasitəsilə o qalib diplomları göndərməyə çalışacaq. Axşamınız xeyir olsun, Abbas Rıza, sizi salamlayıram. Çox sağ olun ki, bu axşam bizimləsiz. Buradan canlımızın təşkil edən xanımlardan xahiş etmək istərdim ki, Aydın Xan müəllimə məlumat verilsin və o bizim canlımıza qoşulsun. Nicat 947, salam aleykum, aleykuma salam. Və budur, artıq mən Aydın Xan müəllimi görürəm. Alıram. Düşünürəm ki, bir neçə dəqiqədən sonra biz qonağımızla qonağımızı görmüş olacağıq. Salam. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir. Aydın xan müəllim, yaxşı eşidirsiniz məni? Mən sizi çox yaxşı eşidirəm. Oldu, çox gözəl, çox gözəl. Mənim səsim necə gəlir, üzr istəyirəm. Mənim səsim normal gəlirmi? Bəli, bəli, anlaşılandır. Yəni, hər hansısa bir problem olsa istifadəçilərimiz bizə bu barədə mütləq məlumat verəcəklər. Aydın xan müəllim, Respublika Gənclər Kitabxanasının direktoru Oruc Quliyev, bütün kollektivi və şəxsən mən Günay, sizi salamlayıram. Bugünkü canlı yayıma razılıq verdiyinizə görə sizə dərin təşəkkürümü bildirirəm. Ümidvaram ki, bu bir saatlik görüşümüz maraqlı və faydalı olacaqdır. İstifadəçilərimiz üçün də, şəxsən mənim üçün də, müəyyən mənada sizin üçün də. Mən bugün istifadəçilərin sizə ünvanladığı sualları səsləndirməkdə sizə yardımcı olacağım və eyni zamanda bir qədər boşluq olsa öz suallarımı da verməyə çalışacağım. Buyurun, izləyiciləri salamlamaq istəyirsinizsə söz sizindir. Təşəkkür edirəm, çox sağ olun. İzləyicilərinizə bildirim ki, Instagramda ilk dəfə ki, mən canlı yayımdayam. Canlı yayınlarım çox yerdə olub. Bilirsiniz, yəni ki, telekanallardan görürsünüz. Facebookda canlı yayınımız var. Özümüzün internet, televiziyamız, saytlarımız var, orada olub. Amma ilk dəfədir ki, deməli, canlı yayımı məhz Instagramda edirəm və hansısa bir texniki problem olsa nəzərə almağını istəyərdim. Direktorunuzu, Mədəniyyət Nazirliyinin bütün sistemində çalışanları, mənə əziz olan kitabxanaçıları, şəxsən sizi və bu canlı yayımı təşkil edən, canlı yayımda iştirak edən, eyni zamanda sizin oxucuları, maşallah baxıram, virtual oxucularınız 15 mindən çoxdur, 16 minə yaxınlaşır. Hər birini salamlayıram və hələlik adamlar gələnə kimi mən kitabxana ilə bağlı bir balaca bir xatirəmi danışmaq istəyirəm. Olar mı? Buyurun, xoş olar. Çünki çox zaman Azərbaycanda biliriz ki, canlı yayımlarda, həm televiziya verilişlərində, həm ümumiyyətlə digər yayımlarda biraz çatışmayan səmimiyyət olur. Mən istərdim ki, biz biraz səmimiyyəti bol edək.
İnsanlarımız ne için Türk dilli, Rus dilli ya İngiliz dilli sosyal şebekelerde, platformalarda samimi olabilirler ama nedense Azerbaycan dilli platformalarda bu samimiyet biraz azdır. Mənə elə gəlir. Ve buna göre de mesela ben 2 gündür ancak ve ancak jurnalistlerin bir sorusuna cevap veririm. Sosyal şebekelerde təhqir, aşağılanma, söyüş ne için oldu? Birisi ki bu siyasetçilerin arasında da var, ictimaiyyatçıların arasında da var, blogerler ve adi insanlar da Azerbaycan dilli segmentinden gelir söhbət bir-birini aşağılamaqla məşğuldur. Olmasın deyənə biz biraz səmimiyyəti artırmalıyıq və nəzərə almalıyıq ki, istər Instagram olsun, istər TikTok olsun, Facebook olsun, YouTube kanalı olsun və digər platformalar, fərqi yoxdur. Bundan sonra çoxlu platformalar gələcək, yeni sosial şəbəkələr gələcək. Onlardan istifadə edən zaman fikirləşməli ki, yalnız ve yalnız Azerbaycan daxilində yok, hem de 55 milyonlu dünya Azerbaycanları, 350 milyona yakın dünya Türkleri ve Azerbaycan dilini öğrenmek isteyen, Azerbaycanla maraqlanan insanlar yeni teknologiyalarla, avtomat tercüme, canlı tercüme vasıtasıyla bizim internet resurslarında olan Azerbaycan dilli kontentle maraqlanırlar ve burada gelen proseslerle maraqlanırlar. Ama kaydım hatırlamaya çünkü kitapxanayla bağlı büyük hatıram vardı. Ben Lənkəranda büyümüşüm ve uşaq olan zaman həddindən artık çok kitap okuyordum ve dostlarım da kitapxanacılar idi. Bir defa kitapxanacılar mənə növbəti defa mən bir 5 kitap götürmüştüm. Bir kitap vardı ki dostum bu vardı mənə danışmıştı. Bu Azerbaycan Məhəbbət Əfsanələri küçük bir kitap idi. Mən bu kitabı götürdüm icazəsiz. Çünkü 5 kitap götürmüştüm. Özde de həmişə kitapxanaçılar məni imtihana çekirdiler. Mesela onlar inanmadılar ki tutalım 3 müşkatör əsərini, Ata Güman'ın əsərini kalın kitabdır Bəli, biliyorsunuz. O kifayətdir. kitabı bir gün ərzində okuyabilirim. Halbuki mən çok sürekli okuyordum. Aslında onun müsbət mənfi tərəfləri var. Müsbət tərəfi o idi ki, mən dünya ədəbiyyatı çox sürətlə öyrənirdim. Mənfi tərəfi o idi ki, uşaq idim və uşaq kitablar vardı ki, onları oxumamalı idi, mən onları oxuyurdum. Bir baza olmalı idi, oturuşmalı idim, sonra onları oxumalı idim. Düzdür mü? İndi üç müşkatör əsərindən getmir. Ümumiyyətlə kitablardan gedir, ağır kitablardan gedir. Və mən igid, ne eləsəm yaxşıdır, Leylinin sözü olmasın, kitab uğurluğu bilirsiniz ki, haram sayılmır. Ve ben bu kitabı götürdüm ve gardımda bunu gizlettim. Ama uşaq edim ya idi. Fərqinə varmıyordum ki bu benim gardımda bu kitap görsənim. Ve kitapxanacılar sözsüz ki gözü iti olur hamısı. Çünkü onlar kitapla işleyirler bilirler. Kitap mevzusunda Bəli, həssas olurlar. O dəqiqə tutdular. Ve benim qara günlerim başladı. Beni kitapxanaya da bırakmadılar. İndi təsəvvür edin ki, Lənkəran rayonu Bağlı Abbasov adına sovxoz, çok varlı bir sovxozdur. SSR'dan Moskvadan gelirdi kırmızı bayraqlar Azerbaycan'a. Bir üst Heydər Əliyevin başçılığıyla Azerbaycan çok sürətlə inkişaf edirdi. Kənd təsərrüfatı, tonluqçuluğu, üzümçülüğü vesaire. Neft qayırma bizim o neft texnologiyalarımız SSR'de tanınırdı. Ondan sonra gelirdi Lənkərana. Lənkərandan sonra da gelirdi Sovet İttifaqı qəhrəmanı Bağlı Abbasov adına Safxoza. Aşağı Nümədi qəsəbəsi. Ve o bayrak bize verilenden sonra biz tanınmış bir safhoz idi. Ve ben safhozda atam da tanınmış bir adam, babam tanınmış, iki babam müharibədə olmuş kahramanlardı. Qısaldıram yani elbette ki. Ve bütün demək olar ki Lənkəranı döktüm ama kitapxanaçılar iki ayağını bir başmağa dayadılar ki yok biz ona kitap vermeyeceğiz o kitab oğurluğunu eləyim. Və beləcə təsəvvürləyin ki, mən Dadanlı'nın qonşu kətlərdə olan kitabxanalara onlardan kitabla alıp okuyordum. Ama o kitaba olan həvəs, o kitaba olan maraq, o kitabların oxunması bax indiki Aydın xanı yaradı. İndiki Aydın xanı formalaşdırıb. Və mən həmişə deyirəm, oxuduğunuz hər bir şey rastlaşdığınız insanlar kimi haçansa sizə lazım olur. Hətta ən zəif kitab belə insanın hansısa həyatının bir deməli kiçik də olsa bir anında ona elə kömək eləyir.
Ve giriş tezi olarak bunu demek istedim ve bir de bilirsiniz ki biz sizinle partner ol, bizim Yeni Yazarlar ve Sənətçilər İctimai Birliği var, Vətəndaş Cəmiyyəti Alyansı var, biz eyni zamanda kitabxana net portalını yaratmışız. Azərbaycanda İlham Əliyev cənablarının xeyir duası ilə açılmış ictimai açıq kitabxanadır. Mən sevinirəm ki 2009-cu ildən bu yana Mədəniyyət Nazirliyinin xəttiyi ilə Gənclər Fondunun xətti ilə, Azərbaycan Respublikasının Prezidentin yanında qeyri hökumət təşkilatlarına dövlət dəstəyi şurasının xətti ilə Gənclər və Mədəniyyət, Gənclər və Turizm Nazirliyinin Gənclər Nazirliyi adlanır, Gənclər və İdman Nazirliyi adlanır. Onların köməkliyi ilə və özümüzün təşkilatının Yazılar Birliyinin köməkliyi ilə biz 6000-dən çox elektron kitab və bunların bir 80% də özümüzün istehsalıdır. Yəni elektron kitabı biz istehsal etmişik, orada yerləşdirmişik və insanlar dünyanın hər yerində hər həftə müxtəlif ölkələrdə professorlar, oxucular, tanınmış insanlar müraciət edirlər, bu kitablardan istifadə edirlər. Yəni biz həm də kollegiyayı nəzərə almanızı istərdim. Bu mənada şad oldum sizin bu canlı yayınınıza. Buyurun. Çox sağ olun, Aydın xanım. Çox sağ olun. Mən biraz söhbətimizi başqa tərəfdən başlamaq istəyirdim, amma əgərləri kitabxanadan danışdıqsa, kitaba olan marağınızdan danışdıqsa, əlbəttə ki, mən də belə deyim, uzun illərdir sizi televiziyadan da görürəm, yəni kitabxananın net portalı da mənə kifayət qədər yaxındır. İstərdim belə bir sual verim, biraz kitabxanadan danışaq, sonra digər mövzularımıza keçərik. Həmişə mənə çox maraqlıdır bu mövzu ki, baxın, müəyyən insanlar var ki, gənclər mən daha doğrusu deyərdim. Şəxsən mən özüm də onu gənc ində yaşamışam. Hər hansı bir kitab mənim ruhuma yaxın deyil. Yaxın deyil. Lakin o kitab müəyyən çevrədə dəbdə olduğuna görə mən onu oxumaq məcburiyyətindəyəm ki, o çevrədə mən də müzakirələrdə iştirak edeyim. Kitab və mütaliə mövzusunda dəb anlayışını Aydınxan müəllim qəbul edirmi, yoxsa düşünür ki, ancaq insanın intellektinə və ruhuna yaxın mütaliə ilə məşğul olmalıdır insan? Yadıma Fransada 30000-dən çox kitab oxumuş bir kitabxanaçının hekayəti düşür. O adam 30000 kitab oxumuşdu, mütaliə etmişdi, amma ortaya nə isə qoymamışdı. O sadəcə kitabxanaçı idi. İnsanlara kömək edir ki, bu kitab yaxşıdır, bu kitab yaxşıdır, bunu oxuya bilərsiniz və s. İstənilən siz kitabı oxuyan zaman, əgər əqli nəticəyə gəlmirsinizsə, nə isə cəmiyyəti zamanı qabağa aparan bir model ortaya qoymaq üçün fikirləriniz yoxsa, mülahizələriniz yoxsa, o dəbdə olsun, dəbdə olmasın fərqi yoxdur. O kitabın oxumasının mənası yoxdur. Bəzən biz bunu unuturuq ki, həddini artıq çox oxumaq insanı müəyyən mənədə psixopozğunluğa da apara bilər. Mənim yanımda indi təşkilatımızın iki gənci var. Mən istəyirəm ki, bir yaxın gəlsin, sizin sualınızı o da biraz cavab versin. Bilmirəm, indi icazənizlə bax. İmam bəydi, yəni o texniki köməklər eləyir bizə, həm də bizim təşkilatın da idarə heyətinin üzvüdür və Emin bəy də buradadır, yəni ki, o da yaxınlaşar birazdan. Bax, İman, çox gözəl sual oldu ki, gənclər bəzən dəb xatirinə kitablar oxuyurlar. Mən də nədən səni görürəm, gedib qalın-qalın Amerikada hansısa müəllifin kitabı uğur necə qazanmaq olar. Deməli, İman bəy bütün gün evdə oturur və kitab oxumaqla uğur qazanmaq istəyir. Maraqlı bir temadır. Qısa bir daha versin, mən davam edərəm. Buyurun, məsələ biləsiniz ki, bizim ətrafımızda olan dostlarımız bizə bəzi önərlər verirlər ki, misal üçün, bu kitabı oxusan sənə çox dəstək ola bilər, çox kömək ola bilər. Biz də istərsəmiz öz dostlarımızın fikirlərini önəmsəyərək həmin kitabı oxumağa başlayırıq. Amma məndə belə bir şey deyək ki, mən bir kitabı oxuyuramsa, 20-30-100 səhifəyə qədər gəlirəm və görürəm ki, bu kitabda mən bir şey anlamıram və yaxud da bu kitab mənim ruhumu oxşamır. Mən bu kitabdan bir şey əldə edə bilmirəm və ortaya bir şey çıxara bilmirəm. Bu zaman mən mütləq şəkildə o kitabdan uzaqlaşıram. Çünki bilirəm ki, o kitabı bitirdikdə mənə bu kitabın sadəcə belə deyək də danışıqda, bədi dildə bir xeyri ola bilər. Amma beynimə nəsə oturmayacaq. Yəni, mən onu elə düşünürəm, ona görə o kitabdan uzaqlaşıram. Daha çox roman və psixoloji kitablara üst tuturam. Bəzən elə kitablar olur ki, istərsəməz insanlar elə yönləndirirlər bizi, deyirlər o kitabı oxuyun. Estetik bir kitabdır, gözəl bir kitabdır və sizə dəhşətli dərəcədə həyatınızı dəyişdirəcək bir kitab olacaq, amma hər kəsin həyatını dəyişdirmir. Hər kitab hər kəsin həyatına gözəllik qata bilmir. Bəzən elə insanlar var ki, o kitabdan əldə etdikləri ilə özlərini intihara qədər sürükləyə bilirlər.
Yani bu mənim elə gəlir ki, insandan insana fərqlənir. Okey, bu bizim gənc dostumuz Rolfun cavabı idi. Yəni ki, ayaq tutarlı, əsaslı cavabı idi. Amma Azərbaycanda nə problem var? Azərbaycanda həddindən artıq bədii kitablar çox oxunur. Bədii kitablar müəyyən mənada yetkinlik yaşından gənclik yaşına qədər, tələbəli illərinə qədər insan oxumalıdır, tələbəli illəri vaxtıdır. Onun o tərəfi oxuyursunuzsa, bu artıq sizi dala atır. Neden dala atır? Siz zövk üçün oxuya bilərsiniz. Amma tələbə olandan üzü o yana, siz hər gün intellektual sahibi elmi əsərləri oxumalısınız. Baxın, biz xəstəxanalara gedirik və həkimin yanında elmi toplular görmürük. Hansı ölkəyə getsəniz? Ən yeni məqalələrdən ibarət elmi toplu. Özü onlar çox bahadır. Həkim bizdən qazandığının bir hissəsini verir, o toplunu alır, qoyur stolun üstünə, həm özü oxuyur, həm də gələnləri deyir ki, baxır, göstərir ki, baxın, mən hər gün özümü insan etdirirəm. Özünü insan çox önəmli düşünür. Yəni, ölkədə bu qədər şeir oxunması anormal haldır, düzgün deyildir. Bu mənim fikrimdir, ola bilər ki, mübahisə edək. Təsəvvür ki, biz onsuz da poeziya ilə yaşayan bir milləti, düzdürmü? Məsələn, Yahudilər intellektində yaşayan millətdir, düzdür? İtalyanlar tarixində, Ruslar hərb sənətində, biz isə ədəbiyyat və dilimiz və ana dilimiz və eyni zamanda poeziyada yaşayan bir xalqdır. Həmişə də poeziya, ədəbiyyat bizim üçün milli ruhu sağlam saxlamaq üçün, imperiyaları dağıtmaq üçün bir kulturoloji silah olur. Baxın, bizə bütün imperiyalar hücum edib, düzdür mü? Çünki bura dünyanın mərkəzi. Ərdəbil və Naxçıvan, Lənkəran olmaq şərti ilə Azərbaycan dünyanın mərkəzidir. Və hətta bunu dünya kulturoloqları qəbul edirlər ki, sivilizasiyanın başlanıcı Ürmiyə gölü ətrafı Ərdəbil və bu ətrafdadır. Nəsimi də burada olub, Nəimi də burada olub, Babək hərəkatda, Məzdəkizm də burada olub, Atəşpərəsli də, Zərdüş Peyğəmbər də burada olub və həmişə də dünyanın ən böyük imperatorları bura hücum ediblər. Baxın, İskəndər gəldi, dünyanın hər yerini gəzdi, amma gəldi, harada oturdu? İranda, hansı ki türklərlə Farsların digə müştərək bir dövlətində, düzdür mü? Və media, 60 min media gözəli, media da Azərbaycan deməkdir. 60 min media gözəlini öz əskərlərini evləndirdi ki, süper insan yaratsın, süper əskər yaratsın. Baxın, Temur Lənkara gəldi, yenə də bura gəldi, düzdür mü? Gəldi, İran imperiyasını Azərbaycanda oturdu və digərlərdə. Yəni, bütün imperiyalara qarşı biz öz dilimizlə, ədəbiyyatımızla, şehrimizlə mübarizə aparmışıq. Biz də oğlanda lay-lay bizə çalınır, düzdür mü? Lay-lay, poeziya, ədəbiyyatdır. Evlənəndə ya bəy tərifi, ya gəlin tərifi, yenə də poeziyadır. Öləndə də bizə analarımız, ağlar, mərkələr deyirlər, yenə də poeziyadır. Zaten poeziyanın içindəyik. Amma bir həkim oturub durub deyirsə ki, mən şeiri sevirəm, bu düzgün deyil. Ona görə də biz bəzən, indi yaxşı ki, bizim möhtəşəm bir ordumuz yarandı. Bilirsiniz ki, orduda da xüsusi təyinatların rolu nə qədərdir. Və 44 gün ərzində möhtəşəm qələbələr məhz onlar nəticəsində. Onlar poeziyanı sevsələr də, onlar bütün günü şeir oxumadılar. Və yaxud bədii əsər oxumadılar. Onlar peşəkarlaşdılar. Cənab prezident onları Türkiyəyə göndərdi, NATO-ya göndərdi, Gürcüstanda göndərdi ki, dağda onlar Şuşanı əlyalım gedib ala bilsinlər. Şuşada bilirsiniz ki, çıldırım qayalardır və onlar, o peşəkarlar orada qalırlar. Və bu baxımdan sahəvi ədəbiyyatı oxumaq lazımdır. Əgər boş vaxtınız varsa, öz nəvələriniz üçün, övladlarınız üçün, özünüzün zövqünüz üçün bəli ədəbiyyatı oxumalısınız. Əgər İndi o qədər sevgi romanları çıxır Rusiyada, Rus dilində siz kitabxanatısı bilirsiniz. Nə qədər mənasız kitablar çap olunur? Milyardlarla başlıq altı, milyardlarla tirajda kitab çıxır. İnsan onların hamısı oxuya bilməz. İndiyə qədər çap olunan hələ mətinləri mən demirəm. Bu baxımdan ulaşma bizə daha çox kömək edir. Yəni biz istədiyimiz hər hansı bir mətnin amma bütövlükdə yenə çoxlu sayda toplum bir qədər kitab oxumalıdır. Nəyi oxuyuram? Bu önəmli bir problem olmalıdır. Siz mənə suallar verin. Yoxsa mən öyrəşmişəm danışmağa. Bəli. Mənim işidirsiniz, yaxşı. Yaxşı, eşidirəm. Görüntünüz biraz
Okey, oldu. Çok güzel. Ayda xanım, təşəkkür edirəm. Gənc dostumuza da minnətdaram. Belə bir sual vermək istərdim. Həmişə mütaliə ilə məşğul olan, yəni kitaba yaxın qonaqlarımız olanda mən bu sualı həmişə verirəm. Sizin fikrinizcə Azərbaycanda, məhz bizdə kitabın ən uğurlu təbliğatı nə ola bilər? Yəni bu kitab yarmarkaları var, imza günləri keçirilir, book trailerlar, məsələn bizim kitabxanamız bu pandemiya dövründə 100-dən çox, mən deyərdim 200-ə yaxın book trailer hazırladı. Bir dəqiqə, deyəsən internetdə ən problem Bəli. Biraz internetdə deyəsən problem olur. Bilməm, oxuculardan soru. Ola bilər, sizdə sürətlidir, siz hər halda kitabxanasınız da, sizdə sürətli olmalıdır. Biz elə oldu ki, güman ki, izləyicilər biraz bunu anlaşılını qəbul etməlidir. Biz hal-hazırda ofisimizdə deyilik, biz tamam başqa bir iş dalınca qaçdıq, çatdıra bilmədiyimizə görə dostumuzdan xahiş elədik, bir oteldə oturub onların internetinə istifadə edib canlı yayıma qoşuluruq. Bu normal aldı, yəni mobilli bilirsiniz. Biraz internete yakın gerek. Yani Wi-Fi ötürüsüne yakın gerek. Ama normalse devam edelim. Ben. Buyurun. Problem olur. Buyurun buyurun. Bir şey diyeyim. Aydın Xan Məlimin sesle bağlı problemleri var. Aydınxan müəllim, məncə problem aradan qalxdı. Yəsən, mən bilmirəm sizdən. Mən indi görüntü yaxşıdır. Qoyun izləyicilərimiz də yazsın. İndi yox, indi donma görürəm mən. Həmişə bizim canlımızda bax belə seslə bağlı problemlər olanda biz çox təəssüflənirik. Çünki bu bizim canlımızdan vaxtları oğuruyor, ünsiyyətimizin dəqiqələrini alır. Aydınxan müəllim, istəyirsiniz siz çıxın, yenidən qoşulun. Bəlkə onda daha uğurlu olar. Necə düşünürsünüz? Biraz qırıntı səslər var, qırıntılı səslər. Mən yəni sizin səsinizi normal eşitmədim. Bilmirəm, mənim səsim normal gəlirmi? İndi hal-hazırda bəli. Görüntü donub, amma səs gəlirdi. İzləyicilərimiz yazsınlar, qonağımızın səsi eşidilmir. Xəlidə xanım buyurur. Seva 20-21 deyir ki, donur. Biz bir iki dəqiqə sizdən icazə ala bilərdik. İki dəqiqə biz sizdən icazə ala bilsəydik əgər. Çünki istəyirik ki, Azərselin sürətli internetinə qoşulaq. Olar mı iki dəqiqə biz götürürük? İndi normal səs gəlir. Bəli, bəli. Normal səs gəlir. Siz danışın zəhmət olmasa. Aha, okey. Aydınxan mən bayaq ki, onu qeyd elədim ki, həmişə seslə bağlı problemlər olanda biz təəssüflənirik. Çünki o bizim canlımızdan dəqiqələr alır, ünsiyyətimizdən dəqiqələr uğurluyor. Ona görə, eşidirsiniz məni yaxşı? Əladı, buyurun. Əla, okey. Bayaq verdiyim sualı eşitdinizmi, yoxsa mən sualımı təkrarlayım? Eşitmədiyiniz zəhmət olmasa təkrarlayın. Aha, deməli, kitab mövzusunun davamı kimi istəyirdim soruşum ki, bax, sizin fikrinizcə Azərbaycanda, məhz Azərbaycanda kitabın ən uğurlu təbliğat forması hansıdır? Məsələn, imza günləri keçirilir, kitab yarmarkaları var, bundan əlavə, bax, book trailerlar çəkilir. Pandemiya dövründə onu bayaq qeyd elədim ki, kitabxanamız 100-dən artıq əsərin book trailerini hazırlayıb. Sırf kitabxana əməkdaşlarımız. Amma sizin fikrinizcə ən uğurlu kitab təbliğatı məhz Azərbaycanda nədir? Bir kitabxanaçı kimi mənə maraqlıdır. Əslində, mən düşünürəm ki, indi alternativ olaraq yanaşıb bütün bunlardan istifadə etmək lazımdır.
ne kadar imkanlar varsa, ne kadar texnologiyalar varsa bunlardan istifadə edir. Şəxsən mənim fikrimi bilmək istəyirsinizsə, mən elektron kitab və elektron kitabxanalara üstünlük verməyin tərəfdarıyam. Mən, məsələn, yazıçıyam. Mədəniyyət Turizm Nazirliyi tərəfindən mənim iki kitabım, Yazıçılar Birliyi tərəfindən bir kitabım, Gənc Edman Nazirliyi tərəfindən bir kitabım buraxılıb. Amma bu kitablar 1000 tiraj, 500 tirajda 55 milyonluq dünya Azərbaycanlılarının qoyuram o tərəfə. 10 milyonluq Azərbaycanın neçə faizinə çatır? Amma həmin kitabın elektron variantı hazırlananda və kitabxanalara yerləşdiriləndə yaxud elektron kitab satışı platformalarına yerləşdiriləndə və insanlar onu indirəndə smartfonda onların əlinin altında olanda, istənilən vaxt ondan istifadə etmə imkanları olanda bunu nəyi pisdir? Üstəlik, mən biraz ekologiyanın tərəfdarıyam, yəni yaşlıların tərəfdarıyam. Və təsəvvür edin ki, bir kitabın çapı üçün nə qədər enerji gedir? Qlobal istiləşmə, fabriklər işləyir, ağaclar kəsilir, istehsal edilir, mətbəələr işləyir, mətbəyə meşədən kəsən zaman enerji gedir, o enerjini istehsal eləmək üçün biz neft yandırmalıyıq və beləcə planetin mənfini aparıb çıxardan nə qədər prosesləri biz təsir edirik. Bu bir kitab deyil, bu 10 kitab deyil, milyardlarla kitablardır. Və bu problemin qarşısını almaq üçün tezliklə bəşəriyyət elektronlaşmaya keçməlidir. Pandemiya bunu bizdən tələb etdi, amma biz 15 ilə yaxındır ki, elektron kitab deyibən, elektron dərsliyi deyibən qışqırırdı, hay salırdı, amma nə məmurlarımız, nə dövlət qurumlarımız, nə də ki, xalqımız buna hazır deyildi. Təsəvvür edin ki, biz axırda məcbur olduq ki, dövlət başçısına müraciət elədi və bilirsiniz ki, siz kitab hasıla bilirsiniz ki, dünyanın heç bir yerində olmayan uğurlu bir layihələr oldu. Dünya ədəbiyyatının kütləvi tirajla çapı, Azərbaycan ədəbiyyatının latın qrafikası ilə kütləvi çapı və bütün kitabxanalara paylanılması, düzdür mü? Və bu kitablara biz baxanda siz özünüz də bilirsiniz, kitablara nə qədər oxucu marağı var, orada bilirsiniz də qeydlər olur, kim haçan götürür. Onlara baxan, mən universitetlərdə monitoring edəndə görürdüm ki, çox az sayda insanlar oxuyur. Amma hər kəsin əlinin altında milyardlarla kitaba giriş imkanı verən smartphone varsa, internet varsa, o kitablara anı əldə edə bilirlərsə, kitab oxuya-oxuya musiqiyi qulaq asa bilirlər, sosial şəbəkədə dostları ilə yazışa bilirlər və yaxud axtarışa verəndə axtarış maşınları ani olaraq 10 minlərlə mənbə sizə verə bilirsə, elektron kitabın nə qədər vacib olduğu və bu prosesi tezliklə bizim keçməyimizin lazım olduğunu hər kəs qəbul edər. Amma sualınızı cavab vermək üçün geniş düşünürəm. Mən nə qədər liberalcasına danışsam da, bir tərəfdən bəli, alternativ bütün yollardan biz istifadə etməliyik. Elə insanlar var ki, onlar kitabın vizual olaraq görəndə ləzzət alırlar, estetik zövq alırlar. Elə insanlar var ki, deyirlər ki, biz kitabı iləyəndə bizə ləzzət eləyir, zövq verir. Elə insanlar var ki, bəhanəsi var, çoxlara bəhanə edir, amma hər halda deyirlər ki, biz elektron kitabı oxuya bilmirik, gözümüzdə problem yaranır və yaxud displeydən şua gəlir. Bunlar hamısı bəhanədir. Oxumaq istəyən insan üçün heç bir fərqi yoxdur. Yəni, oxumaq istəyən insan hər bir vasitədən istifadə edib oxuyur, düzdürmü? Kağız kitabda oxumaq istəməyən elektronda oxumayacaq. Elektronda oxumayan kağız kitabda da oxumayacaq. Yetər ki, bizə 20% deyil bir mütaliyə edən kütlə olsun. 20% mütaliyə edirsə, 20% də bu mütaliyədə analitik nəsə ortaya qoyursa, kəşflər olursa, məqalələr yazılırsa, müəyyən ideyalar verilirsə, beyin mərkəzləri işləyirsə, bu bir Azərbaycan dövlətinin və Azərbaycan ölkə olaraq cəmiyyət olaraq inşafına yetərlidir. Bu, bütün dünyada standartdır bu. 13%-dən 20%-ə qədər mütaliyyəli cəmiyyət inşaf edir. Daha yaxşı olar ki, bu çox olsun. Bir məsələni də deyim, Azərbaycanda yazılan əsərlər, kitablar, mətnlər nə qədər intellektualdır, nə qədər elmsaldır, nə qədər sahəvidir və bunlar nə qədər tətbiq olunur. Bizim indi ən böyük problemimiz olur ki, yazılan əsərlərin böyük əksəriyyəti maklaturadır. Yəni, şeir bizə Facebook yaratmır ki, şeir bizə həbs sənətini öyrətmir ki, düzdür mü? Şeir, bəli, bizim mənəviyyatımızı qaldıra bilər, milli mənəvi dəyərləri, ruhumuzu qidalandıra bilər. Baxın, bizim ordunun uşaqlarına hər biri şeir deyə-deyə, mahnı oxuya-oxuya, şərqi söyləyə-söyləyə, muğam oxuya-oxuya, meyxananın sədaları altında hücum etdilər, düzdür mü?
rəhmətli Xudayar və digərləri yada salaq. Eyni zamanda bununla yanaşı bizim çox böyük TikTok'da, Instagram'da, Facebook'da resurslarımız oldu. Hətta Ermənistan Respublikası rəsmi sürətlə TikTok'a müraciət etdi ki, qardaşım bu TikTok'u Ermənistandan bağlayın, çünki Azərbaycanlı TikTok'erlər erməni hərbiçiləri və erməni vətəndaşlarına pis təsir edirlər. Yəni biz də axı dövüşürük. Bu aslında çox böyük yəni, problemlər və çox böyük perspektivlər var. İnsanlarımız nə qədər bundan tez adlansalar. Məsələn, uşaqlarımızı götürək, çantalarına bir 10 dana kitab qoyurlar. Əlavələr qoyurlar, qoyurlar və hamısı da əyilir. Düzdürmü? Belləri əyilir. Bu illində artıq resurslar yaradılır, təhsil nazirləri artıq elektron kitablar. Amma biz 15 il bundan qabaq müraciət elədik. Mənim yadıma gəlir, biz ədəbiyyata gələn zaman bir bəyannama qəbul etdik. O vaxt artıq yavaş-yavaş internet gəlirdi. Biz elan etdik ki, kağız formatda heç bir deməli, əsərlərimizi çap etmək fikrimiz yoxdur və cəmiyyətdə müraciət etdik ki, siz də elektronlaşın. Çünki görürdü, 15 il bundan qabaq. Biz bunu görürdük ki, virtuallaşır dünya, internetləşir, elektronlaşır və hansı millət ki, bu prosesi tez keçdi. İndi təsəvvür edin ki, siz evinizdə, iki otaqlı evdə, neçə qədər kitab saxlaya bilərsiniz kitabxana olaraq? Və yaxud sizin kitabxanınızın nə qədər imkanları var ki, Azərbaycanda dünyada çap olunan bütün kitabları oraya yerləşdirə bilər. Amma sizin bir smartfonunuzda və internet qoşmağınız varsa, yəni Wi-Fi və ya internet xidməti varsa, şəbəkə varsa, siz milyardlarla kitabı orada gəzdirə bilirsiniz cibinizdə, düzdürmü? Dərsliklərin o cümlələrində biz dərsliklərin elektronlaşdırılmasını təklif etdik və yavaş-yavaş da artıq dövlət ona gedir. Buyurun. Siz danışdıqca mən rəyləri də oxuyuram, Aydınxan müəllim. Yəni rəylərdə də, mən belə söyləyə bilərəm ki, rəylər də haçalanır. Kimsə təbii ki, elektron kitabların tərəfdarıdır. Mənə elə gəlir ki, orta və yaxud da daha böyük nəsil yenə də ənənəvi mütaliyənin tərəfdarıdır. Siz danışdıqca mən onları da oxurdum. Aydınxan müəllim, belə bir sual vermək istərdim. Yəni, biz gənclər kitabxanasıyıq və xüsusilə gənclərlə işləyirik. Əgər sizin bioqrafiyanıza nəzər salsaq, mən deyərdim ki, kifayət qədər dinamik, fəal bir gəncliyiniz olub, Gənclər Pen Klubunun təşkilatçısı olmuşsunuz, Həmkarlar İttifaqının üzvü, Gənclər Təşkilatında işləmişsiniz. Baxın, o dövrdə indi gəncliyiniz hansı illərə düşürdü? O dövrdə Aydınxan müəllimə motivasiya verən nə idi? Və o motivasiyanı siz indiki gənclərinizdə görürsünüzmü? Mən sizə deyim, gənclik həmişə dinamikadır, həmişə hərəkətli və həmişə yaşlı nəslinə nisbətən enerjilidir. Biz həmişə axtarı edirik ki, qızıl əsr keçmişdə qaldı, babalarımız da elə deyirdi, nənələrimiz də, atalarımız da, amma bu belə deyil. Gənclik həmişə hərəkətli, dinamikadır, enerjidir, beyin məhsuludur, çevirliyidir və yeni modellərdir. O başqa məsələ ki, məsələn, nəsillər arasında bir uçurum ola bilir və hər nəsillərdə bir yarışma olur. Mən həmişə motivasiya nə verir? Mən həmişə fikirləşmişəm ki, mən qışqırmıyım ki, Azərbaycanlıyam, Türkiyəm, müsəlmanam, insanam. Mən nə isə edib onunla sübut eləmək istəyirəm ki, mən Azərbaycanlıyam, mən insanam, mən müsəlmanam, mən Aydınxanım və s. və eləm. Yəni, min danışandansa bir hərəkət eləyən mənim üçün önəmlidir və motivasiyamda həmişə bu verir. Və mən həmişə bax, gənclərimiz var, dostlarımız var. İndi minnətdaram Emin bəyə, İmam bəyə ki, onlar növbəli əllərini tutublar, yəni bu canlı yayım edildi. Mən onlara da əmz edirəm. Deyirəm ki, baxın uşaqlar, səhər biz dururuz, ay batır.